Əslən Sumqayıt sakini olan, Sumqayıtda doğulub boya başa çatan qəhrəman şəhidimiz Mustafayev Nurlan Hamletoğlunun əziz xatirəsinə, anası Rahilə xanımın dili ilə. Sən elə vurğun edin vətənin hər daşına, illər də əhsən dedi yurdun vətəndaşına. Vətən nalə çəkirdi, dözə bilmirdin bala, əllərini əlimdən üzə bilmirdin bala. Mən arxanca su səhdim, dönüb geriyə baxdım, sinəm elə göynədi, məni yandıdın yaxdın. Düşmən səni görəndə çəkilərdi qınına, yurd üçün, vətən üçün qıydın əziz canına. Döyüşdün nəbi kimi, döyüşdün əlyar kimi, dərddən saçım ağardı, dağ başında qar kimi. Nə qədər yaşadımsa, abrım, ismətim oldu, şəhid anası olmaq mənim qismətim oldu. Şəhid anası olmaq mənim qismətim oldu. Allah qəhrəman şəhidimiz Nurlana rəhmət eləsin. Qəbri nurlu, məkanı cənnət olsun. Allah şəhidimizin anasına, qardaşına, bütün doğmalarına səbr versin. Allah sənə rəhmət eləsin, Nurlan. Sən həmişə qədir bilən xalqımızın xatirində qalacaqsan. Adın da, məzarın da hər birimiz üçün ant yeri, iman yeri olacaq. Allah sənə bir daha rəhmət eləsin.